Bakının Nərimanov və Nizami rayonlarında əxlaqsızlıq yuvası fəaliyyət göstərir. Big Az Unikal Orqa istinadən xəbər verir ki, bu barədə internet kanallarından birində video yayılıb. Videodan da göründüyü kimi çay evi və masaj salonu adı altında fəaliyyət göstərən obyektlərdə gənc qızlar 30-40 manat qarşılığında intim xidmət təklif edirlər. Söz gedən məkanlarda çəkilən gizli görüntüləri təqdim edirik.